Valla bu hakimiyyətin uzun illərdir ki, bizə qarşı münasibətində zorakılığın istifadə olunmayan, hüquqsuzluğu kifayət qədər əsas verən addımlar nə qədər sərt olsa da, bunlar hər dəfə bizi təəccübləndirməkdə davam edir. Bu son hadisələr də öz mahiyyəti etibarilə indiyə qədər müşahidə olunmayan bir qanunsuzluğun ifadəsidir. Çünki Azərbaycanda öz həyatını, bu millətin müstəqilliyi, bu dövlətin müstəqilliyi, torpaqlarımızın azadlığı uğrunda qurban vermiş insanların xatirəsini onların qəbirləri üzərində yad eləməkdə müqəddəs nəsə ola bilməz. Və heç bir halda insanların bu istəyinə müqavimət göstərib, buna görə insanları təqib eləmək, ittiham eləmək hüquqsuzluqdan çox həm də anti-insani və mənəviyyata zidd bir hərəkət. Biz sonuncu dəfə bunun şahid olduq. Əslində, birinci növbədə qeyd eləmək lazımdır ki, bu cür davranışların səbəbi nədir? Səbəb çox sadədir. Hakimiyyət doğrudan da çox gərgin vəziyyətdədir. Çünki hakimiyyət artıq xalqla münasibəti dərin konfrontasiya vəziyyətinə gətirib çıxarıb. Faktiki olaraq xalq hakimiyyətə, hakimiyyət də xalqa nifrət eləməkdədir. İkinci çox vacib səbəb ondan ibarətdir ki, vaxtilə bunlara lobbiçilik eləyən bütün beynəlxalq güclər, təşkilatlar, fərdlər bunların arxasından çəkiliblər və hazırda beynəlxalq səviyyədə Azərbaycan hakimiyyəti bir qınaq obyektinə, bir ittiham subyektinə çevrilir. Hər gün dünyanın ayrı-ayrı ölkələrindən bunların korrupsiya əməllərinə dair faktlar meydana çıxır. Üçüncü çox vacib səbəb ondan ibarətdir ki, hakimiyyət daxilindəki monolitlik pozulub. Klanlar arasında çox gərgin müharibə gedir. Bu müharibə əsasən iki müstəvidə cərəyan edir. Birincisi, daha çox talan eləmək, daha çox qazanmaq. İkincisi, özünü müdafiə eləmək üçün. Sanki bir yarış, bir savaş getməkdədir. Bütün bu faktorları bir yerə qoyanda hakimiyyətin vəziyyətinin çox ağır olduğunu dərk eləməmək mümkün deyil. Faktiki olaraq Əli bəyin həbsi prosesinə bir partiya qarşı təzyiq, təqib kimi başa düşmək çox yanlış yanaşmaqdır. Məqsəd Azərbaycanda müxalifəti bir dəfəlik məhv eləyib sıradan çıxarmaqdır. Çünki kiminsə xoşuna gəlsə də, gəlməsə də, Azərbaycan Xalq Cəbhəsi partiyası, onun təmsil olunduğu Milli Şura bugün müxalifətin əsas güc mərkəzidir. Xalqın böyük inamı bu təşkilatla bağlıdır. Ona görə də bizi sıradan çıxarmaq istəyir. Mən artıq üçüncü gündür ki, bu hadisələrin mərkəzindəyəm. Partiyada heç bir qorxu təşviş hissi yoxdur. Ciddi narahatçılığımız var. Bu narahatçılıq hakimiyyətin bu cür davranışlarından bağlıdır. Hakimiyyətin Azərbaycanı dünyanın ən despotik rejimlərdən birinə çevirmək cəhdinə olan reaksiyadır. Amma bizdə heç bir panik əlaməti yoxdur. Partiya öz fəaliyyətini davam etdirəcək və mən əminəm ki, bu bariyerdən də biz daha da güclənmiş şəkildə çıxacaq. Bir şey tam mənim üçün bir mənalı şəkildə aydındır ki, hakimiyyət zəifləməkdə, biz isə güclənməkdəyik. Və hər şərin bir xeyri var. Hakimiyyət özü dəyişməsə, Azərbaycanda bu cür hərəkətlərin törədə biləcəyi iki nəticə var. Ya xalq təşkilatlanmış şəkildə mübarizəyə qoşulacaq, biz Azərbaycanı demokratikləşdirəcəyik, ya da hakimiyyətin bu cür davranışı xalqın ümummilli hərəkatının formalaşmasına təkan verməyəcəksə, bu ciddi sosial qarşı durmalara, ölkədə üsyan əhval ruhiyyəsinin yaranmasına səbəb olur. Ona görə də biz belə bir ssenarinin Azərbaycanda baş verməsinin tərəfdarı deyil. Ona görə də bu imkandan istifadə edib bir daha həm ictimaiyyətə, həm hakimiyyətə səslənirəm. Sizin məqsədiniz bizi radikallaşdırmaq, hər hansı qanunsuz hərəkətlərə təhrik eləmək. Biz nə ilə məşğul olduğumuzu da başa düşürük, məsuliyyətimizi də dərk edirik. Sizin bu cür qaba davranışlarınız, qəddarlığınız bizi qanunları pozmağa təhrik eləyə bilməz. Biz yalnız mübarizəmizi qanunlar çərçivəsində dinç mübarizə vasitələri ilə reallaşdıracağıq və siz bu prosesdən heç nə oda bilməyəcəksiniz.
Bir daha təkrarlayım istəyirəm ki, cəbhə, xalq cəbhəsi partiyası bu prosesdən daha da güclənərək çıxar. Həbs olunanları məhkəmə azadlığa buraxmasa, hər hansı bir aksiyanın keçirilməsi olacaqmı? Bizim hansı taktiki addımlar atacağımız məhkəmənin qərarından sonra məyən. Hələ partiyada bu istiqamətdə müzakirələr aparmır. Ümumiyyətlə, partiya rəhbərliyinin mövqeyi belədir ki, atdığımız addımlar da gücümüzə və yaranmış situasiyaya uyğun olmaz. Məhkəmənin çıxartdığı qərarlara adekvat addımlar atacaq. Amma bir şey tam əminliklə demək istəyirəm ki, partiya qanunlar çərçivəsində öz liderini və cəbhədaşlarımızı qoruyacaq.